Çox çətindir cəmiyyətin fitnəyə düçar olması. İmam Hüseyin əleyhissalamın dövrü bir dövr idi, cəmiyyət fitnəyə düçar olmuşdu. Bilmirdilər haqq kimdir, batil kimdir. Bugün bizə asandır. Bizə sual verirsin, bu necə cəmiyyət idi ki, İmam Hüseyni tanımırdılar, Yezidin tərəfində idilər. Amma Həzrət Əli əleyhissalam Nəhcül Bəlağənin 93-cü xütbəsində buyurur: İnnəl fitənə izə əqbələt şəbbəhət və izə ədbərət nəbbəhət. Maraqlı bir cümlə buyurur İmam Əli əleyhissalam. Buyurur, fitnə gələndə, haqla batil qarışanda sənin xəbərin olmur. O ki, fitnə zamanında yaşayırsan, bilmirsən fitnə baş verdiyin. Amma deyir, elə ki gedir fitnə, aradan gedir, onda bir xəbər tutursan. Başlar niziyə vurulanda ayıldı insanlar ki, ay aman, nə boyda fitnə baş verilmiş. Necə aldandıq biz, Peyğəmbər balası, Allahın höccətinin başı nizədədir.